Prezident seçkilərinin ilkin nəticələrinə görə hazırki ölkə başçısı İlham Əliyevin qələbə qazanması xəbəri salyanlıların da ürəyincə olub. Sevinclərini bölüşmək üçün təkli seçicilər deyil, bütün yaş qrupundan olan insanlar bir araya gələrək qələbəni qeyd ediblər. İlk olaraq YAP rayon təşkilatının qarşısından bayraq meydanına kimi avtomobillə yürüş olub. Bayraqlarla bəzədilən avtomobillərdəki gənclər mərkəzi küçələrdə dövrə vuraraq prezidentliyə namizəd İlham Əliyevin seçkidə önə çıxması xəbərini hamıya çatdırmağa çalışıblar. Seçkidə qazanılan uğurla Azərbaycanda inkişafın davamlı olmasına nail olduqlarını deyən salyanlılar bundan sonra da ölkə rəhbərinin ətrafında daha sıx birləşəcəklərini qeyd ediblər. Sevincimizin həddi hüdudu yoxdur. Möhtərəm prezidentimizin növbəti dəfə ola seçmişik. Bütün salyanda, hətta bayraq meydanında demək olar ki, hamı sevinir, şadlıq içindədir. Böyükdən balacıya kimi hamı rəqs eləyir, sevinir. Allah möhtərəm prezidentimizə can sağlığı versin. Bugün bütün salyanın qəsəbələrində, kəndlərində, mərkəzində insanlar bayram edirlər, sevinc yaşayırlar. Bu qələbəni biz gözləyirik və bugün Azərbaycan xalqının gözləri aydın olsun deyirəm. Azərbaycan xalqı 5 illik taleyini yenə də İlham Əliyevə həvalə etdi. Daha sonra bayraq meydanında konsert təşkil olunub. Mərasim atəş və şanlıqla sona çatıb. Ağcabədilər də İlham Əliyevin seçkilərdə qələbə qazanmasını böyük coşku ilə bayram ediblər. Sakinlər Yeni Azərbaycan Partiyası rayon təşkilatının binası qarşısında toplaşıblar. Onların namizədi İlham Əliyevin səs vermədə rəqiblərini böyük fərqlə arxada qoyaraq, seçicilərin 80%-dən çoxunun səsinin qazanması bütün Ağcabədilləri, xüsusilə gəncləri sevindirib. Onların sevincinə rayonun incəsənət nümayəndələri öz ifaları ilə qoşulublar. Sonda atəş və şanlıq olur. Lənkəranda da 9 oktyabr prezident seçkiləri nəticələri bayrama çevrilib. İctimaiyyət nümayəndələri səs vermə prosesi başa çatan kimi YAP Lənkəran təşkilatının qərargahı qarşısında bir araya gəlib. Məhz bir olduqlarını nümayiş etdiriblər. İlham Əliyevin böyük səs çoxluğu ilə qələbə qazanmasını sevinənlər seçimlərində yanılmadıqlarına bir daha əmin olublar. Bu münasibətlə bayram şənliyinə toplaşan lənkəranlılar namizədlərinin seçki marafondakı möhtəşəm qələbəsini coşku ilə qarşılayıblar. Bayram toplantısı musiqi sədaları altında bir neçə saat davam edir. Elman Əliyev, Şahin Əsənov, Habil Əsənoğlu, İlqar Sərmanlı, Asif Ayazoğlu, Fərvani Əzizova, Türkan Mahmudova, Lider TV, Salyan, Ağcabədi, Lənkəran.